Yani qardaşların da sualları var. Bir sual ki, bir orucun səhih olması üçün sahur şərt deyil. Bəs qurtarması üçün iftar şərtdirmi? Əgər bir insan oruç tutarsa, iftar etməyə şey tapmasa, niyyətlə iftar edə bilir. Niyyət etsə ki, artıq iftar etdim, iftar sayılır. Saqqalı boğazda qıxmağın sədəti haradır? Yəni, belə deyək, əgər boğaz altı bədən tüklərinə birləşirsə, o ortasını təmizləmək olar. Yəni, belə deyək, bu şey nə deyirlər? Ulğum. Hə? Ulğum. Nə? Ulğum. Ulğum? Ulğum. Kırtlaqdır nədir? Bu şeydən aşağı artıq düşürsə, təmizləmək olar. Üçüncü sual, Ramazan ayında, yəni günorta vaxtı, qida satmaq, bu haram deyil, haram deyilsin. Əsli halaldır onların. Əsli halaldır qida satmağın. Allah var. Dördüncü sual, Ramazan ayında səfərə gedmək. Misal üçün, 30 günlük səfərə gedir hansısa bir ölkəyə. Orada orucu tuta bilmir. Namazları necə qılırsınız? Yəni, Ramazan ayında bir adam səfərə çıxdısa, normal səfərə çıxmış kimi namaz qılır, oruc da bacarırsa tutur, bacarmır, tutmur. Və o birisi Ramazan gələnə kimi ən yaxın müddətdə qəza etməlidir. Beşinci sual, cümə günü qazanılan ruzi halaldır. Məhz cümə vaxtı, cümə getməyib. Cümə vacib, kimlərə cümə vacibdir? Onların imam xütbəyə çıxandan, minbərə çıxdıqdan sonra qazandığı pul haram puldur. Kimlərə cümə vacibdir? Amma cümə vacib olmayanlar sata bilər. Altıncı sual, bir-birini pis adlarla çağıran qardaşlarından nəsət edərdiniz? O qardaşlara tövsiyə edərdim ki, günah eləməklə. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, iman etdikdən sonra bir-birinizi pis adla çağırmaq necə də pis əməldir. O mümin ən sevdiyi adı ona deməlisən, ən sevdiyi adla çağırmaqsan onu. Onu razı qalmadığı bir ləqəbi adı ona qoşmaq olmaz. Allahu alim. 7-ci sual, dəvət üçün hansı kitablardan istifadə etməliyik ilk təzə dəvət? Dəvət üçün kitablar çoxdur. Birinci çalışqı ilə Quran-ı Kərimi öyrənəndən sonra tövhid kitablarını oxu, müxtəsər hədis kitablarını oxu, məsələn 40 hədisin şərhini və yaxud da Riyaz-ı Salihini oxu ilə ən gözəl şərh Şeyx İbn Əsəyminin şərhi. Bunlardan dəvət üçün istifadə etmək olar. Səkizinci sual, kafir valideyndən miras almaq olarmı? Elm əhlinin arasında ixtilaf var. Kafir valideyndən müsəlman övlad miras ala bilərmi deyə. Şeyx İslam İbn Teymiyyə rəhməhullah deyir ki, ala bilər. Müsəlman kafir valideynin mirasını götürür. Qısacası məsələ belədir. Şeyx İslam İbn Teymiyyə və İbn Qayyim rəhməhullah onlar deyirlər. 9-cu sual, nakolka vurmaq, tato vurmaq hökmü nədir və buna edən kəffarət nədir və cahiliyyədə vurubsa? Nakolka haramdır, bilirsiniz. Buna vaşım deyirlər, vaşım. İstər qadın, istərsən kişi fərqi yoxdur. Nakolka vurmaq hökmü haramdır. İstərsən cahillikdə vur, istərsən İslam'a gəldikdən sonra vur. Və onun kəffarəsi odur ki, bacarırsansa, onu sil təmizdə. Əgər bacarmırsansa, tövbə kifayətdir. 10-cu sual, niyə məhz çəkmək əqidə kitablarında deyil? Əqidə kitablarına gəlir, fiqh kitablarında deyil. Məhz çəkmək fiqh kitablarında da var, lakin əqidə kitablarında da daxildir. Çünki əsas orada şəriətə ittiba nəzərdə tutulur. Əli radiyallahu anh nə deyir? Deyil, əgər dinimiz ağılla olsaydı, məhzi ayağının altına çəkərdi. Lakin arasına çəkirəm, üstünə. Bu ən böyük dəlalət edir ki, şəriət rəydən üstündür. Yəni, əsl məhzlər rəy deyil, əsl məhzlər nədir? Əsl məhzlər şəriətdir.
bu məsələnin, o məsələnin əlaqəsi olduğuna görə bunu əqidə kitablarında zikr edirlər.